Sualın şərti belədir. Hansı cümlədə iki zərf işlənmişdir? Tapşırığı mən izah etməmişdən qabaq. Zəhmət olmasa fasilə verin, pauza verin və sonra mən izah edəcəyəm. İzahıma sonra qulaq asarsınız. İzaha keçək. Hansı cümlədə iki zərf işlənmişdir? Bu nümunədə A bəndində birdən birə zərfdir. Bu bir zərf. Geri ikinci zərf. Üz yuxarı üçüncü zərfdir. Amma bizdən iki zərf istəyir. Deməli, bizim cavabımız A bəndi deyil. Çünki burada üç zərf var. Bizdən ikisini istəyir. B bəndində sakitcə sözü zərfdir. Başqa söz zərf deyil. Burada da qarışdıra bilərsiniz necə sözlüyünə. Necə sözü burada sual əvəzliyidir, zərf deyil. C bəndində indicə sözü zərfdir. Amma qaça-qaça sözü zərf deyil. Qaça-qaça, gülə-gülə, qaçaraq, oxuyaraq onlar feili bağlamadır. Əksər hallarda bir neçə sözdən başqa kökü, feil olan sözlər zərf deyirlər. Konkret çaparaq, qaçaraq, görəcək, sevincək kimi sözlərdir. İnkarda ola bilmirlər. Onlar zərf olurlar. Yəni kökləri feil. Amma qaça-qaça, gülərək, gülmədən bunlar feili bağlamadır. Deməli, bizim cavabımız C bəndi deyil. Y bəndində şəhərə gedənlər məktəbin yanında dayandılar. Şəhərə sözü zərf deyil. Şəhərə, kəndə, şəhərdən, kənddən bunlar isimlərdir. Məktəb sözü isimdir. Bunu da götürə bilmirik. Konkret yer zərfləri ora, bura, aşağı, yuxarı, irəli gibi sözlərdir. Diqqət eləmək lazımdır. Deməli, bizim cavabımız A, B, C, Y deyil. Doğru cavab D-dir. Gəlin baxaq niyə. Bu nümunədə indi sözü zərfdir və eyni zamanda gezdir sözü zərfdir. Tapşırığın doğru cavabı D-dir. Lalə bilirdi ki, indi bu barədə danışmaq gecdir. Diqqətli olmaq lazımdır ki, bu tipli tapşırıqların cavablarını vaxtında və doğru və düzgün tapasınız.